Sual vermək istəyirəm. Azərbaycan deyirsiniz ki, qüdrətli dövlətdir. Dövlətin institutları olmalıdır. Prezident aparatı, Xarici İşlər Naziri, xaricdə çalışan səfirliklər, o dövlətin institutlarıdır. Deməli, bu məsələ xarici siyasətlə bağlıdır. Dövlətin institutları bu məsələdə necə hərəkət edirlər? Görürsünüz, vururlar bilməməzliyə, görməməzliyə. Yəni ki, güya ki, heç nə baş verməyib. Yeganə hansısa məmur, prezident aparatında şöbə müdiri, hansını ki, Biləcərdən o yana tanıyan da yoxdur, bir dənə bəyanat verir, yəni ki, etiraz edib buna. Hərçən ki, bu Ermənistan böyük siyasi səhifə yol verdi. Xarici siyasət nöqtə nəzərdən baxsaq. Və bu günləri bu ilk növbədə bizim diplomatiyamız bundan istifadə eləməlidir. Bu Xarici İşlər Naziri bəyanat verməlidir. Prezident bunu bəyanat verməlidir. Prezident göstəriş verməlidir Xarici İşlər Nazirliyə ki, deməli, New York'da oturan bizim səfirimiz Birləşmiş Millətlər Təşkilatlarda bu məsələni qaldırsın. Dövlət Təhlükəsizlik Şurasının səviyyəsində. Avropada işləyən səfirliklərimiz OBSE səviyyədə, çünki ilk növbədə MİS qrupu çərçivədə bu danışıqlar gedir. Baxın, görün, danışıqlar gedə görə oranın rəsmisi, baş naziri, baxın, görün, nə bəyanatlar verir. Özü də gəlir Azərbaycanda zurna barabanla, çünki təhqirəmiz belə bəyanatlar. Elə bilirsiniz ki, ermənilər bunu hesablamayıb, nə ola bilər? Onlar ola bilər belə hərəkət edirlər, çünki bundan öncə də elədikləri gördülər ki, Azərbaycandan heç bir təpki gəlmir. Amma təpki gəlməlidir. Müxtəlif sahələrdə, müxtəlif institutların, Xarici İşlər Nazirliyinin təpkisini mən sizə artıq söylədim. Müdafiə Naziri, Cənab General Həsənov, Zakir bəy, Zakir müəllim, Tavariş Qasanov, necə sizə müraciət eləyək? Siz Bakıda oturmamalısınız, siz ümumiyyətlə jurnalistlərin qarşısına çıxmamalısınız. Siz gedib, hər gün səngərdə oturmalısınız və ermənilər bunu bilməlidirlər. Azərbaycanın müdafiə naziri səhərdən axşama qədər səngərdədir. Onlar da hədə qorxu içərisində yaşamalıdırlar. Məsəl üçün, sabahları deyirlər, belə bəyanatlar, bir dənə hansısa saxta erməni oyunları keçirmək istəyirlər Xankəndidə. Bizim qırıcı təyyarələr 1-3-4 dəfə Xankəndinin üstündən uçmalıdırlar. Demirəm sizi bombalayın. Çünki xaricdə ermənilər bunu istifadə eləyə bilərlər bizim əleyhimizə. Amma ki, hədə qorxu gəlin. Necə bu da İsrail palestinlərlə? Görmürsünüz, İsrail ətrafda hamısı düşmanlar. Biri bir hərəkət edə bilir, bir şey eləyən kimi qırıcı təyyarələr göyə qalxır. Biz niyə bunu edə bilmirik? Siz bir-iki dəfə bunu etsəydiniz, Paşinyan qələt eləyərdi, gələrdi Xankəndidə belə bəyanatlar verərdi. Siz bunu etmirsiniz. Siz neylə məşğulsunuz? Siz güya ki, daxili qoşunların rəhbərisiniz, necə müxalifətçiləri tuturdunuz, bununla məşğul olmalısınız. Ayıbdır, cənab general, konkret öz işinizlə məşğul olmalısınız. İndi o institutlardan danışdım, keçək o biri məsələlərə. Azərbaycan ictimaiyyəti ki, hansı ki, adlarınız ziyalıdır, öndə gedənlərsiz güya ki, orcindən alırsınız, saxta, şöhrət, şərəf, haradasınız siz, səssiz niyə gəlib çıxmır? Anar yazı ki, Çingiz Abdullayev yazır ki, şair Ramiz Rövşən, Ermənistanın və SSR-nin xalq artisti Zeynəb Xanlarova və o birilər, Milli Məclisdə oturub o hacılar, kərbalaylar, meşədilər, vətənpərvərlikdən danışanlar. Sizə baxanda elə bilirsiniz, yadıma düşür, Saltıkov Şidrin, dahi Rus yazır ki, 200 bundan il öncə nə deyib? Deyir, vətənpərvərlikdən hökumət məmuru, dövlət adamı danışanda, Həmən yadıma düşür ki, bilirəm ki, deməli, haradasa, kimsə, nə isə oxruyub. Elə bu birbaşa sizə aiddir də. Niyə görə səsiniz çıxmır? Niyə görə səhərdən axşama qədər siz və dövlətin başqa institutları erməni axtarırsınız Azərbaycanda və xüsusən müxalifətdə? Güya ki, müxalifət hamısı erməniyə işləyir. İndi Zaranı Bakıya dəvət eləyən kim olub? Əli Kərimli, yoxsa Cəmil Əsənli, yoxsa İsa Qəmbə? Siz bundan danışın da. Ona görə bunu edirsiniz, elə unutturmaq istəyirsiniz. Allaha şükür ki, bu son 2 gün ərzində bu cəmiyyətimizin, xüsusən sosial şəbəkədə belə təpki onu göstərir ki, Allaha şükür alınmadı bu. Azərbaycan ictimaiyyəti, cəmiyyəti bir toplum olaraq bu bir dərddir. Çünki toxunub hamıya. Bunun nəticəsi acı olacaq sizlər üçün. İnanın mənə. Ona görə demirəm ki, istəyirəm ki, Azərbaycan Liviyaya, Siriyaya gözləyir. Gözləsin, bu yolla getsin. Yox,
Amma ki, bunu cavabını siz verməli olacaqsınız. Çünki erməni bunu bugünləri də eləyib, dünənləri də eləyib, sabahları da eləyəcək. Axırı nə olacaq? Daha demirəm ki, Azərbaycan nə vəziyyətdədir? Nə demokratiya var, rüşvətxorluq, korrupsiya, səhərdən axşama qədər. Günlərin bir günü sosial partlayış ola bilər. Və bilin ki, biz məni kimilər, sülhpərəst insanlar, gücümüz çatmaz. Heç ki, öndə gedən cəmiyyətin qabağını tutmaq mümkün olmayacaq. Cavabını verəcəksiniz. Gəlin, baxın, görün, Moskvada nə baş verir. Sosial partlayış olanda belə şeylər baş verir. Onun qabağını heç kim ala bilməz. Heç olmasa bu günləri, mən bir Azərbaycan vətəndaşı kimi sizə müraciət edirəm. Azərbaycanlısınızsa, unutmamısınızsa, heç olmasa gölün, göstərin cəmiyyətə ki, hamıya da göstərin. Azərbaycanda dövlət var. Azərbaycanda dövlətçilik var. Boş-boş yalandan, bilirsiniz, yalanın 40 günü var. Nə qədər danışmaq olar? Lazım gəlsə, lazım gəlsə. 25 ildir deyirəm bunu. Yenə də təkrar edə bilərəm. Bu hakimiyyət, rejim hakimiyyətdə olana qədər Qarabağda heç vaxt nə müharibə olacaq, nə Qarabağ qaytarılacaq. Onun ətrafında yalnız spekulyasiya olacaq. Və Azərbaycanda demokratiya olmayacaq. Siz bilin ki, bunu bir sırğa eləyən qulağınızdan asın. Bunu nə Dədə Seyidər Əliyev eləyib, nə də İlham Əliyev bunu eləyəndir. Bunlar Dağlıq Qarabağlı bir spekulyasiya kimi istifadə edirlər. Ay cəmat, bunu başa düşməlisiniz bir dəfəlik. Biraz həyəcanlı danışıram, amma çünki mənə də toxunub, Amerikadayam. Siz səhərdən axşama qədər bizləri deyirsiniz ki, ermənidirlər, ermənidirlər. İndi kimdir erməni? Deyin görüm də mənə. Mənəm, o bir mühacirlər olan Avropada sizi tənqid eləyənlər, Bakıda tənqid sizə, Hüseyin Əliyevizə tənqid eləyənlər, müxalifət liderləri, öndə gedənlər, siyasi fəallar. Yoxsa siz özünüz? Vaxtı ilə Amerikanın ictimai xadim, yenə də 200 il bundan öncə Samuel Johnson demişdi ki, vətənşüvənlik əclafların son mənzilidir. Bundan daha yaxşı heç kim deyə bilməz. Həqiqətən oturun fikirləşin. Sizin mənziliniz nədir? Və haradadır? Və bunun cavabını gec-tez verəcəksiniz.